Deməli, bugünkü dərsimiz birinci görgüç dövlətidir. Birinci görgüç dövlətinin yaradılması, parçalanması haqqında məlumat verdik. Birinci yadda saxlayırıq ki, birinci görgüç dövləti 552-ci ildə Bumin xan tərəfindən yaradılmışdır. Birinci və ikinci görgüç dövlətinin ortaq xüsusiyyətləri o idi ki, hər ikisinin paytaxtı Ötükən şəhəri idi. Birinci görgüç dövləti Bumin xanın üsyanı nəticəsində yaranmışdır. Bizə desək, Bumin xan nə zaman üsyan eləmişdir? Deyəsiz 552-ci ildə. Bumin kimlərə qarşı üsyan eləmişdir? Deyəsiz Rujan dövlətinə qarşı. Bəs bu üsyan zamanı kimlərlə ittifaq olunmuşdu? Çinlilərlə. Bax, bu önəmli məqamdır. Sonra Birinci Göktürk dövlətindən sonra hökmdar olaraq Muğan adı verilmişdir. Muğan xan hakimiyyət dövründə Çin Göktürk dövlətindən asılı salınmışdır. Deməli, birinci Göktürk Muğan, ikinci Göktürk dövlətində Qapağan, Uyğur dövlətində Moyonsurun ortaq xüsusiyyəti oldu ki, hər üçü Çini özündən asılı salmışdır. Sonra Muğanın dövründə onun qardaşı vardı İstəmi ki, Axın dövlətinin içində onun adını eşitmişik. İstəmi öz ordusunun başlığı altında Bizansa və Qafqaz ərazisində yürüş edir. Deməli, ikinci Göktürk dövlətinin, ya birinci Göktürk dövlətinin Qafqaza yürüş haqqında məlumatımız var. Amma burada İstəmi hökmdar deyil, sadəcə sərkərdə idi. O dövrdə hökmdardan sonra ikinci gələn şəxs adlanırdı Yağbu. Bu da Yağbu idi. Yəni namizəd idi növbət hökmdarı. Sonra sonuncu hökmdar ki bizə verirlər Taponun adını. Tapo 6-cı əsrdə hakimiyyət olmuşdu. Taponun dövründə ölkədə Buddizm dini yaranmışdı. Baxın, burada vacib məqam nədir? Sizdən sorulsa ki, Buddizm dini harda yaranmışdı? Deyəsiz Hindistanda. Nə zaman yaranmışdı? Deyəsiz eradan əvvəl 6-cı əsrdə. Kim tərəfindən? Budda tərəfindən. Desəm, hansı hökmdardı Buddizm dinini himayə eləmişdi? Deyəsiz Aşoka eradan əvvəl 3-cü əsrdə Hindistanda hökmranlıq eləmişdi. Bəs desə, hansı Türk hökmdarı idi ki, Buddizm dinini öz ölkəsinin ərazisində yaymışdı? Onda deyəsiz ki, Tapoxan idi. Sonra Taponun dövründə dövlət iki yerə parçalanır. Şərqi və Qərbi Göktürk dövlətinə parçalanır. Yəni, məsələ burada o idi ki, Şərqi Göktürk dövlətində Çinlilərlə yaxınlaşma var idi. Amma Qərbi Göktürk dövləti Çindən biraz uzaqdaydı deyə, çox yaxın deyildi. Amma sonra 630-cu ildə Çin dövləti hücum edir, Qərbi Göktürk dövlətini tutur. Bundan sonra Qərbi Göktürk dövləti onun timsalında Birinci Göktürk dövləti tamamilə süqut edir. Birinci Göktürk dövlətinin parçalanmasından sonra deməli, Avropa ərazisində Bulqar-Xəzər dövləti yaranmışdır. Növbət dərslərimizdə Xəzər dövləti haqqında ətraflı məlumat verəcəyik. Sonra Birinci Göktürk dövləti süqutundan sonra bir məqam var. 639-cu da Kürşad üsyanı baş vermişdir. Bax, bu üsyanda nəyi yadda saxlamalıyıq? Biz onu bilməliyik ki, Kürşad üsyanı baş verəndə Göktürk dövləti artıq süqut eləmişdir. Yəni, sizə tezdə desək ki, Göktürk dövlətinə aiddir, Kürşadın üsyanı bu səhvdir. Sadəcə Kürşadın üsyanı kimə qarşı baş vermişdir sualı versə, deyəsiz Çinlilərə qarşı. Bax, bu minlərin Kürşadın üsyanı ortaq xüsusiyyəti oldu ki, üsyanı çıxartmışdır. Təqli xüsusiyyət o idi ki, Kürşad Çinlilərə qarşı üsyanı çıxartmışdır. Bu min Rujan dövlətinə qarşı. Bu da diqqətli olmaq lazımdır. Birinci Göktürk dövləti haqqında bu qədər. Deməli, ikinci isə ikinci Göktürk dövlətidir. Bayaq dediyim kimi, Birinci Göktürk dövlətinin süqutundan sonra Kürşadın üsyanı baş vermişdir. Kürşadın üsyanının səbəbi Çinlilərə qarşı, zülmə qarşı sevrilməsi. Amma Kürşadın üsyanı uğursuzluqla nəticələnir. Ondan müəyyən qədərcə sonra 682-ci ildə İltəris xan üsyan edir. Kürşadın İltərisin oxşar xüsusiyyəti o idi ki, hər ikisinin üsyanı Çinlilərə qarşı olmuşdur. Fərqli xüsusiyyəti o idi ki, Kürşad məğlub olmuşdur. İltəris qalib gəlmişdir. 682-ci ildə ikinci Göktürk dövlətinin əsasını qoymuşdur. Bayaq dediyim kimi, ikinci Göktürk dövlətinin paytaxtı da Ötükən şəhəridir. Sonra İltəris xan deyə hökmdar olduğu dövrdə, yəni Xaqan olduğu dövrdə bütün Mərkəzi Asiya türklərini Vahid dövlətin altında birləşdirmək üçün hücumlar həyata keçirir. Ondan sonra gələn Qapağan xanında İltərisin ortaq xüsusiyyəti odur ki, Mərkəzi Asiya türklərini bir bayraq altında birləşdirmişdir. Yadına düşmüşdən bir şey deyil. Sizə bayaq testdə də düşmüşdür. Desək ki, ilk dəfə türk adı rəsmi tanınan türk dövləti hansıydı? Deyəsiniz, Göktürk dövləti, birinci Göktürk dövləti. Görsünüz, türk adı ilk orada var da. Amma biz ilk dəfə türk adlı mənsəbli dövlət keçəndə böyük bundan başlamışıq. Orada bir dənə onu çaşdırmayın. Desək, türk adlı dövlət hansıydı? Deyin ki, birinci Göktürk dövləti. Sonra, deməli, İltərisdən sonra onun qardaşı Qapağan hakimiyyətə gəlir. İltərisin oğlu Bilgənlə Kürkün əl oldu balacaydı. Ona görə qardaşı hakimiyyətə gəlir. İdarəçiliyi genişləndirir. Dediyim kimi, gedir Çini asılı salır. Baxın, qeyd eləmişəm. Bu kimlə ortaq xüsusiyyət oldu? Birinci Göktürkdə Muğanla, Uyğur dövlətinin Moyonsurla ortaq xüsusiyyət oldu. Çinin asılı salınmaz. Qapağan biraz müddət keçəndən sonra Bilgəncə özü böyüyür və əmsindən hakimiyyəti ələ alır qardaşı Kürdücünlə. Deməli, hələ İltərisin hakimiyyət dövründə Tonyokuk adlı məşhur bir alim var idi.
Sonra bu da gəlib Bilgənin öz vəziri olur. Üç möhtəşəm üsrü yaradırlar. Vəzir olur Tonyoku, idarəsi olur, olur Bilgə, vuran qolları, yəni ordunun başçısı olur Kürdici. Elə burada çevrilişi eləyəndə Kürdicin, çevrilişi eləyir, qardaşın gəlir hakimiyyət. Hakimiyyətə gələndən sonra Bilgə neyinir? Buna dövründə sarayda üsyanlar baş verir. Bu üsyanları yatırmaqdan ötürü başlayır tədbirlər görməyə. Və ölkədə narazı əyanları saraydan qovur, iqtisadiyyatı müəyyən qədər yüksəldir. Sonra Bilgə ilə Kürdicin ölümündən sonra dövlət yavaş-yavaş zəifləməyə başlayır və dövlətə yeni üsyanlar meydana gəlir. Bu üsyanlardan biri də 744-cü ildə Uyğurlar tərəfindən baş verir və bu üsyanın nəticəsində 2-ci Köküş dövləti süqut edir. Deməli, sizə desək ki, hansı üsyan nəticəsini süqut eləmişdir? Bir burada deyəsiniz 2-ci Köküş dövləti, bir də deyəsiniz ki, Uyğur dövlətinin özü də üsyan nəticəsində süqut edir. 2-ci Köküş dövlətində üsyan eləyən Uyğurlar idi, Uyğur dövlətində üsyan eləyən Qırğızlar idi. Bu kadar.